Qarabağda, Şəkidə, Gəncədə yox, Azərbaycanın cənubunda, Lənkəran elində bir səs vardı. Kimdir onun sahibi? Müasirləri bu şəxsə çox gözəl təriflər söyləyib, ağır təbiyyətli olduğuna görə elə gəncliyində də, ixtiyar vaxtında da hörmətlə xanəli kişi deyə çağırardılar. 1940-cı il baharının astanasında Lənkəran toylarının yaraşığı, el axsaqqallarının istəklisi Xanəlinin ocağında daha bir uşaq həyata gəldi və bunun da adını qoydular Canəli. Canəli Əkbərov bugün artıq tanınmış xanəndə, Respublikanın xalq artisti, pedagog və babadır. Və bir muğamat əhli kimi bugün artıq onun özü haqqında salnamələr yazılır, filmlər çəkilir. Muğamat əhliyik. Muğamat əhliyik deyəndə mən sevindim və cavanlaşdım, körpələşdim, kəndimə qayıtdım. Atamı gördüm, göz qabağına gəldi. Nənəm göz qabağıma gəldi. Yəni, böyüdüyüm o həyat ki, uşaq şıltaqlığı ilə oynaşdığım həyat gözümün qabağına gəldi. Atamın dəmiyi oxumaqları gözümün qabağına gəldi. Və babamın həm yaşıdlarından eşitdiklərim gözümün qabağına gəldi. O kişilər ki, babamdan bizə danışardılar. Mən heyranlığımı sizə indi bildirirəm. Mən göz açdım, gördüm atam oxuyur. Nə oxuyur bilmirəm. Amma səs sanki məni öz ağuşuna ala bilirdi. Səsin heyranlığına vurulmuşdum. Səsdən aldığım, belə deyək də, ləzzət, zövq məni sanki belə bir töhrə atmağa vadar edirdi. Yadımdadır, mən rəhmətli bacımla, təbibə adlı bacım vardı. 6 yaşımda o mənim əlimdən tutub, bizim evimiz kəndin mərkəzindən aralı olduğu üçün mənim əlimdən tuturdu, məktəbə aparırdı. O yolu mən ən zildən, ən ucadan oxumağı xoşlayardım. Nə oxuyordum bilmirdim. Amma o yadında qalıb ki, mən ucadan oxumağı xoşlayırdım. 6 yaşımdan sonra mən atamın iştirak etdiyi toylara gələrdim. O toyların canlı şahidi olmaq üçün. Üstəgəl evimizdə yaylı patifonun olmasını və o qramofon vallarının olmasını görürdüm. Mən də onu öyrənmişdim ki, bunu nətər oxudalım. Atam evdən çıxan kimi onları tökürdüm uşaq şıltaqlığı ilə, yazılırdı mənsuriyyə. Bu mənsuriyyə nədir? Yeməli şeydir, içməli şeydir, onu bilməzdim. Fəqət oxudardım. Bu səslər məni heyran edərdi. Kim idi bu səs sahibi? Cabbar Qaryağlı oğlu. Seyir düşünürsünüz ki, Bayat İsfahan. Nə idi bu Bayat İsfahan? Mən qanmazdım. Yəni, mənə çatmazdı bu adlar. Amma səs məni heyran edərdi. Çoban Bayatı, Məşən Məhəmməd Fərzəliyev, Keçəçoğlu Məhəmməd, bu valların üstündə belə yazılardı. Şur muğam dəstgahı, Rast, Xan Şünski. Yəni, Zülfü ad Gözəlovun, Mütəllim Mütəllimovun bir valı bizim evdə vardı. Bir üzündə rəhmətlik Zülfü ad Gözəlov Seygah muğamını oxumuşdu. Bir üzündə Mütəllim Mütəllimov Seyyah muğamını oxumuşdu. Bu val da bizdə idi. Yəni, bunun mahiyyətində mən varmazdım. Bunun mahiyyətində nələr var, nələr yoxdur. Sonra yavaş-yavaş ki, mən pöhrə atdım. 10 yaş, 12 yaş, 15 yaş. Hər yaşın özünün ağla təsiri olur. Ailəmizdə mən atamı xanəndə gördüm. Heç onda bilməzdim xanəndə nə deməkdir. Yəni, görürüm, oxuyur bu. Nənəmi gördüm, anamın anası. Bizlə olardı, atam saxlayardı bunları. Nənəmi görmüşəm, pəs məzarlara aparardılar,
ağı deyizdirib qadınları ağlatmaq üçün. Çox qaltanlı səsi vardı nənəmin və ağı deyərdi, bunu heç vaxt deməmişəm. İndi deyirəm bunu, gözəl nənə idi. Gözəl nənə idi, yaxşı əl qabiliyyəti olan, xeyrxah bir insan idi. O, sizi inandırım, bu haşa çıxıram, çöl xurması var, xırda-xırda. Yağım müəllim, çöl xurmasından bəhməz bişirərdi. Teşt olardı, köyünə teştlərdi. Onda səhər-səhər bunu hazırlayardı, onun üst qatını götürərdi, qaymaq hissəsini. O, alt hissəsini saxlayardı qonşulara paylanmaq üçün. Bu üst qatını ki, o südün qaymağı olmur, çox qəribədir. Bunun da elə bir qaymağı vardı. Səhər-səhər atam ki, ova meyilli adam idi, müəllimlərim gələrdi atamla səhər yeməyini yerlər, nə idi bu yemək? İsti təndir çörəyi, camış qatığı və o bəhməzin üst qatından nənəmin hazırladığı gözəl taamlar. Anamın anası idi, Güllü nənə. Yəni, mən belə bir ailədə böyümüşəm. Sonra üstə gəl, bunlar kolxozçu idilər. Bunlar əkin əkərdilər kolxoz üçün. Çəltik sancardılar yerə. Biçim biçərdilər. Ondan sonra həyətdə noxud əkərdilər. Buğda əkərdilər. Arpa əkilərdi, paxla əkilərdi bizim həyətimizdə. İndi gedirəm, onları görmürəm dahi. Mən ki, 1940-cı ildə martın 10-da anadan olmuşam. Atam o vaxt Lerikdə toyda olub. Kəlbəz Kələxan, bu Suvan tərəfi var. Atam orada toyda olanda atama xəbər veriblər, göz aydınlığı və atama bir ağ at baxışlayıblar ki, sən ged oğlunu görgünən. Atam Lerikdən ata minib gəlib elə. Səslərin içindən bu səs mənə daha çox təsir edici qüvvə ilə yan alırdı. Bayaq mən birbaşa sual vermək istəyirdim ki, sənət korifeylərindən kimi daha çox istəyirdiniz? Kimi daha çox rəğbətiniz vardı? Amma sonra düşündüm, Canan müəllimə qəribə görünər sualım deyər ki, elə hamısını çox istəyirik də. Ona görə də daşındım sualımla. Amma indi hiss eləyirəm ki, belə bir şəxs gərək ki, olub. Bax, indi özünüz gəldiniz onun üstünə. Halaldıq namidədə bunu deyirəm. Atam da möhtəşəm səsli xanəndə idi. O qulaq astım səslər də möhtəşəm səslər idi. Amma bu səslərin içindən mənə daha güclü təsir edən xanəmin səsi oldu. Belə oldu ki, mən bunun görmədən, yəni ancaq səsinə qulaq astığım andan deyirdim ki, ilahi pərvərdigara, görəm bu səsin sahibi, nə hündürlükdədir, nə görkəmdədir, nə olaydı mən bunu görəydim. Belə oldu ki, mən deməli, Lənkəran rayonun Vidvan kəndi var, eşitdim ki, xan əmini ora toya gətirdilər. O qədər sevindim, inanırlar. Niyə? Əvvəldən o kənd mənə doğma kənddir. Niyə?
Bibim gilə gedirəm, bibim uşaqlarına oynaşırdım həyətdə. Sonraki xanəmin ora gəlişi məni belə heyrətləndirdi. Mən o yolu piyada getdim, gördüm, atam oturub xanəmin yanında. Atam məni gördü, dörd göz oldu ki, mən necə gəlmişəm bura. Xanəmi gördü ki, mən bir körpə uşaq olaraq heyran-heyran baxıram. Onda xanəminin, bax, burasından düm ağ bir xal gedirdi aşağı. Ağ xal, təbi xal. Gördü ki, mən heyran-heyran baxıram. Dedi ki, xanəli kişi, bu gədə kimdir? Onun dillə deyirəm bu sözü. Dedi xanəmi, bu balaca nökərçəndir. Ay canım, niyə nökərçə olsun? Qoy ağa olsun. Bu da xanəminin cavabı oldu. Xanəminin oxumasında möcüzələr, onun oxuduğu Mürğü Səhər, mən bilmirdim Mürğü Səhər nə deməkdir. İlk dəfə xanəmdən işittim, dedim, ağa, bu nədir? Dedi, oğul, bunun adına Mürğü Səhər deyərlər. Bu, muğamın qabağında oxunan bir təsnifdir. Bu da Mahurindi muğamıdır. Dedi, yenə anlamadım da, uşağam. Amma və özümə şərəf bildim ki, mən xanəmini gördüm, onun boy buxununu gördüm, onun gözəlliyinin şahidi oldum, onun ədəbli ərkanlı oturuşunun şahidi oldum, onun ədəbli ərkanlı səs mədəniyyətinin şahidi oldum. Və sonra mən, Lənkəranın Separadi kəndində mən orta məktəbdə oxuyurdum, 15 yaşım, 16 yaşım vardı. 16 yaşında biz Səməd Vurğunun Vaqif Peysini tamaşaya qoyduq, öz fəaliyyət kimi. Vaqif Peysində mənə verilən xanəndə obrazı oldu. Elə bir mənim ifam üçün bir trampolin oldu bu. İldə Separadi kənd orta məktəbini əla qiymətlərlə bitirdim. Arzum həkim olmaq idi. Rəhmətlik anamın da, atamın da arzuları məni həkim görmək olardı. Anam vəfat elədi. Mən onda 10-cu sinifdə 3-cü imtihanda ikən anam dünyasını dəyişdi 42 yaşında. 8 uşaq yetim qaldıq. Mən bunu deyirəm, indi bu gedər gedməz, anamın həyata gətirdiyi uşaq öldü ilk dəfə. Boğaz inək balası qarnında ana bala bir öldülər, eyni saatda. Üstündən keçdi 2 ay, anam vəfat elədi. Dəhşətli hadisələrdir. Amma atamın dostu vardı, sənət dostu vardı, atam Tarkamanca xanəndəsi idi. Tarkamanca xanəndəsidir. Atabı Əhməd Bakıxanın böyük qardaşı vardır, Məmmədxan Bakıxanın. Atamla yoldaşlıq ediblər. Bəhrəm Mansurov, Nadir Mansurov, o nəslim ən balaca tarçalan Nadir Mansurov, atamla 25 il yoldaşlıq ediblər. Onda Rəhilə Həsənova, rəhmətli Nadir Mansurovun həyat yoldaşı idi. Bizim evdə çox olublar. İsmail Xan tanışınız ki, vardı. İsmail Xan tanışınız ki, həm gözəl fizika riyazət müəllimi idi, həm gözəl
sərrast ovçu idi. Gecə saat 4-də gələrdə bizim evə, şəhər mərkəzindən İsmail xan başda olmaq şərti ilə. Səhər sübdən Qırqoğluna, Ceyranoğluna gedərdilər. O dövründə ayrı eşqi vardı, ayrı avı havası vardı. Yoldaşlıqda səmiyyət vardı, düzlük vardı, etibar vardı. Və elə oldu ki, məni apardılar, atamın dostları, atamın xəbəri olmadı. Çünki atam evdə, həyətdə qonaqların sayı, hesabı yox idi. Anam ki, vəfat eləmişdi 56-cı ildə. Belə atamın dostları məni apardılar, Lənkanda tip deyək toxumuna mənim sənədlərimi verdilər. Oranı da fərləməni bitirdim, amma orada mən festivallara vəsiqə aldım. Lənkaranda İsmail vardı, Tarçalan İsmail, Məmmədov. Hacı Məmmədovun tələbəsi olmuşdu, çox gözəl tələbəsi idi. Ona balaca İsmail deyirlər. Ağarıza vardı ki, atamın tarçalanları idilər. İmam vardı, əslisi Füzulidən idi. Amma Lənkanda evləndiyi üçün elə orada da qalmışdı, Lənkananı kimi də qəbul olunmuşdu. Həyat yoldaşı Lənkanan idi. Bu gecə mahnısı var. Harada qalmışsan, ayqırsan bu gecə, nə bilim, belə bir mahnı, ay gecə, Məryəmcan oxuyardı. Onu da oxumağa meyli insan idi. Gözəl də tar çalırdı. Surxay vardı zurna çalan, Hacı Rıza vardı. Atamın sənət dostu idi. Əslən, Leyrikin Cancəmirən kəndindən idi. Mən Lənkanda tip diplomunu oxuyanda onun evində qalardım. Onun xanımı Naza xanım, Allah onu qəni-qəni rəhmətləsin, hər ikisinə rəhmət oxuyuram, mənim Nazımı çəkiblər. Fərqləmə ilə bitirdim. O dövrdə müəllimlər evində Cümşid vardı. Cümşid Axundov, Ağa Cəbrail Avasaliyevin əmisi oğludur. Gözəl fotoqraf idi, gözəl Nəcib Ziyalı idi, yaxşı da tar çalırdı. Biz onlarla gəldik Bakıya, festivala. Sonra 1961-ci ildə 21 yaşım vardı. Gördüm ki, onda mən həkim məntəqəsində mühür işləyirdim. Eşitdi ki, Lənkanın Şağlısır kəndinə Əbülfət Əliyevi gətirdilər toya. Toy eləyən kişinin adı Nəsuruldadır, oğlunun adı Ramizdir. Ramiz də anamın dayısı nəvəsinə adaxlanmışdı, öz xalası qızına, belə deyək. Yəni, qohum toyu idi. Atam mənə dedi ki, sən o toya gedməyəsən. Dedim, ata, niyə? Dedi, səni oxudarlar. Əbülfət eşidər ki, mənim oğlumsan və onun məclisində oxumusan, məndən inciyə bilər. Amma mən cavanam, cavanlıq eşqi, cavanlıq təlatümü, cavanlıq həvəsi, tanınmaq həvəsi, tanınmaq eşqi məni rahat bıraxmadı. Məmməd Ağa Muradov, Kamançada Tələt Bakıxanov, Adil Bayramov vardı Xlənçalan, Buzonalı. O, İrşad Məmmədov Qabalçalan, bu Cavanşir Məmmədovun atası. Bu dəstə orada gəldilər, Əbülfət rast oxudu. O dövrdə mikrofon da yox idi. Toyxananı atamın dostu, kəndin axsaqqalı İsmail kişi, gündür bu kişi, əzəmətli kişi idi. Sözü keçən adamı rəhbər qoyurdular toyxanada. Bu gəldi, mənə dedi ki, əmi qurban, sən bunun qabağında oxuya bilərsən? Dedim, əmi can, niyə oxuya bilmirəm ki? Oxuya nə mənada? Ki, Əbülfət Əliyev məni tanısın. Əbülfət Əliyev məşhur cahan idi o vaxt. 61-ci ildə. Leyli Məcnun oynamışdı. Bəli, getdilər Əbülfətin yanına. Əbülfət də bu adamı göndərdi Məmməd Ağan yanına. Göndərdi yanında, o da üçü gördüm, razılıq verdilər. Razılıq verdilər, gəlib məni apardılar. Mən də gəldim, durdum Əbülfət Əliyevin rəhmətin qabağında. Xoş 5-15 elədim bunlardan. Xoş gəlmişsiniz. Və icazə alıb onun qavalını fitlərdən çıxartdım. Nə oxursan? Çağırgah. O muğam aşiqləri ki, vardı orada, papaqlı kişilər, indi onlar yoxdurlar həyatda. Əbülfət də yoxdur, Allah onu qəni-qəni rəhmətləsin. Və ondan soruşurdular. Və Əbülfət deyirdi ki, Bakıya gəlsə yaxşı olar. Toy bitdi.
hörmətlə, izzətlə yola salma mərasimi oldu, mən də iştirak elədim. Gəldi yetişdi 63-cü ilin yayı. Çıxdım məzuniyyətə. Çıxdım məzuniyyətə, gəldim Bakıya. Bakını tanımıram. Olmamışam Bakıda. 23 yaşım var, üzr istəyirəm. 3 körpə də varımdır. Gəldim, çıxdım Bakıya. Sənədlərimi qəbul hazırladım. Qəbul üçün verdim Asaf Zeynalının qəbul komissiyasına. İmtihanda bu da bir xoşbəxtlik idi. Bu da bir xoşbəxtlik idi. Mənim imtihan verəcəyim adamlar və imtihanı məndən qəbul edən insanlar. Rəhməti Əhməd Bakıxanov, Seyid Şülski. İlk dəfə yaxından gördüyüm. Nə oxuyursan? Heyratlı Zərb müqamını. Oxudum, çox uğurlu alındı o yaş üçün. O duyum üçün çox uğurlu aldı, 5 aldım. Və imtihanları 5 ilə verdim. İndi qəbul olunmağım haqqında məlumatım yoxdur. Əhməd Bakıxanov həmin gün məni evinə qonaq apardı. Mən Əhməd Bakıxanovla gedirəm, elə biləm ki, mən yuxu görürəm. Oturdum və gördüm ki, bir qadın gəldi, yaşlı qadın. Mən durdum ayağa, dedi ki, ay Məsmə xanım, bu uşağa çay ver, lənkananlar çay içən olurlar. Oğul, mən istəyəm səni yoxlayam təzədən. Buyur. Nə oxuya bilərsən, dedim, rast. Yağım əlim, rastı oxumuşdum, dedi ki, sən get yubanma, get filarmoniyaya. Orada Əliağa Quliyev var. Musiqi rəhbəridir. Mənim adımı ver ona, deyən ki, məni Əhməd Bakıxanov göndərdi. Bu mənim həm tələbəm olub, həm də mənim ansamblım konsert vestiri olub. Belə də elədim, getdim, tapdım. Piyada gedə bilmirəm, taksiyə mindim, getdim. Piyada gəlsəm, tapmaram. Yolları tanımıram. Getdim, bu məlumatı Əliağa Quliyevə verdim. Allah onu da qani-qani rəhmət eləsin. O köhnə hərbiçidir, həm də atama parçalmışdı Lənkanda, xidmət edəndə atamı tanıyırmış. Yoxlanışdan keçdim, böyük bir komissiya quruldu, dinləyiş oldu. Dinləyişdən elə yenə arağacan oxudum, dedilər ki, bu ki, putələşmiş bir xanəndə, hazır bir xanəndədir ki, mənim əmrim verildi, sadist filarmoniya. Hələ məktəb üzü görməmiş. Belə. Və o gündən, yəni, avqustun 2-sində yoxlanış oldu. Avqustun 9-unda mən salındım konsertə. Gənc xanəndələr konserti. Onda rəhmətli Nəriman Əliyev də vardı. O gənc xanəndələrdə. O da Asaf Zeynalını yenicə bitirmişdi. Bu minvalla, Yağub müəllim, mən deməli sənətə vəsiqə aldım. Nəhəng sənətkarlarla bir yerdə işləmək səadəti mənə nəsib oldu. Onlardan bir səhnədə işləyə-işləyə mən elə bil muğamları təzədən öyrənməyə başladım. Asaf Zeynalı da rəhmətli ağanın sinifində dərs aldım. Şəkillər var. 1969-cu ildə rəhmətli Xan Əminin eşqinə maestro Niyazi Xan Şunski studiyasını açdı. O studiyanın da müdavimlərindən biri də mən oldum. Oxuyurdu orada. Xan əmi bizə tədris edirdi muğamları. Baxmayaraq, mən solist filarmoniyam, amma bu da maestro Niyazinin düşüncəsi idi. Xan əmi ilə Mütəllimova, Sara Qadimova ilə, Şövkət Ələkbarova ilə, Fatma Mehrəliyeva, Yağub Məmmədovla, Əbülfət Əliyevla bu silsiləli sənətkarlarla Hacı Məmmədov, nəhəng tarçalan, Həbib Bayramov kimi gözəl, ziyalı bir tarçalanla, Tükəzban xanım İsmailova, Allah onu qəni-qəni rəhmət eləsin. Yəni, bunlarla bir sənədə, tarlalarda, kolxozlarda, rayonlarda, qardaş dediyimiz respublikalarda mütəmadi çıxışlarımı şahidi olurdum. Mənim onların yanında nüfuz qazanmağımın səbəbi bu oldu ki, mən özümü onların aurasına, belə deyək, onların hörmətinə, onların ucalığına
özümü köklüyürdüm. Onların ədəb, ərkanlı ifalarını özümü köklüyürdüm. Onlardan gördüklərimi özümə örnək götürürdüm. Hələ böyük Üzeyir Hacıbəyov sənətkarın püxtələşməsində Bakı mühitinin mühüm rol oynadığını qeyd etmişdi. Necə bilirsiniz, sizə bir xanəndə kimi formalaşmaqda, el içində tanınmaqda paytaxt mühiti necə bir təsir göstərib? Bir dəfə Axan Abdullayev haqqında mən Bakı qəzeti üçün yazı yazma qərarına gəldim. Heç Axana bildirmədim mən niyə gəlmişəm. Bildirmədim. Dərs prosesini izlədim, özüm üçün daxili qeydlər apardım. Və gəldim, yazını hazırladım. Bu yazıda belə bir qənaata gəldim. Və bu yazı indi məndədir, evimdədir, arxivimdədir. Orada qeyd eləmişəm. Demişəm ki, müəlliflər qeyd edirlər ki, Şuşa milli musiqimizin, muğam ifaçılığımızın konservatoriyasıdır. Qarabağın Azərbaycan milli muğam ifaçılığına bəş etdiyi qarifelərlə biz hamımız millət olaraq fəxr edirik. Əgər Şuşa milli musiqi mədəniyyətimizin konservatoriyasıdırsa, Bakı onun akademiyasıdır. Belə bir cümlə işlətmişəm orada. Əgər Cabbar Qaryağdı oğlu Seyid Şuşinski, Xan Şuşinski, belə oradan Üzübəli Yaqub Məmmədov, Əbülfət Əliyev, Zülfi Adı Gözəlov və ilaxır və ilaxır Arif Babayev, belə deyək, Canəli Əkbərov bugün Abşırın əhli ilə oturub durmasaydı, bunların tələbkar niyyətlərinin, tələbkar zövqlərinin şahidi olmasaydıq əgər, bizdə bu qeyrət ola bilsin yaranmazdı. Bir muğamı 5-6 xanəndə ifa edərdik və yaxud da bir muğam dəstgahını təkcə ifa edərdik. Onların o nəzər diqqətlərini özümüzə cəlb edə bilərdik. Hacı Mahir orada iştirak edərdi. Hacı Hidayət iştirak edərdi. Zəki iştirak edərdi. Gülüsən iştirak edərdi. Mürzafba iştirak edərdi. Yəni, bu adamların adlarını çəkərəm ki, Allaha da xoşdur. Bunlar bizim aşiqlərimiz olublar. Biz bunlarla qardaş olmuşduq. İndi də mən Nadarana girəndə, Binəyə girəndə, Köydəxanaya girəndə, Şüvəlana girəndə, Mərdəkana, Mərdəkanda məhik kişi vardı. Oğlunun toyunda, onda alimin yenicə vaxtları idi. Rəhməti Yaqub, Arif Babayev, Qulu Əsgərov, mən, belə bir dəstə o da vardı. Mən bu adamların adlarını çəkirəm ki, onların ruhları şad olsun ki, onlar yada salındılar. Bunlar muğam aşiqləri idilər. Bunların, nə tərbiyələr, zövqü də böyük insan, böyük alimlərə xas olan zövq idi. Bunlar muğamları duyurdular. Çox sağ olun, Canan müəllim. Bir sualım da olacaq sizə. Xanəndələrdən ən çox sevdiyiniz sənətkarı bildik. Bu, Xan Şuşinskidir. Bəs klassik ədəbiyyatımızdan hansı şairə üstünlük verirsiniz? Mən ki, uşaq vaxtımdan o səsləri dinləmişəm. O səslərlə əlaqədar sözləri dinləmişəm. O sözlər mənim iç dünyama hakim kəsilib. Mən Məhəmməd Füzulini sevməyə bilmərəm, uzaq olsun, uzaq olsun. O deyəndə ki, Yarə bəlayı eşq ilə qıl aşina məni, birdən bəlayı eşqidən etmə cüda məni. Az eyləmə inayətini əhli dərdidən, yəni ki, çox bəlalara qıl müftəla məni. Olduqca mən əl götürməm bəladan iradətim. Mən istərəm bəlanı, kin istər bəla məni. Mən bu sözləri qoyub hansı sözlərin ətəyinə yapışmalıyam? Seyid Əzim Şirvanlı qoyub, mən niyə o, üzürsəm, ara sözlər yığınağından düzülmüş sözləri, məni tərpədən sözlər bunlardı. Əliağa Vahidin qəzəlləridir məni tərpədən. Qoy vətən daim işıqlansın, gözəl bir şəmi tək, könlüm o şəmin ziyasını seyr edən pərvanədir.
İndiki iki göz istir ki bizim Azərbaycanımızı seyirləsin bu gözəlliyini. Əlli ilə yaxındır ki, el içindəsiz. El diliylə desək, meydandasız. Və bu dövr ərzində gözləriniz önündən yüzlərlə ifaçılar keçib. Yadda qalan kimlər olub? Məhəmməd Füzulinin o söz haqqında bir qəzəli var. Yazır ki, ver sözə ehya ki, tutduqca səni xabi əcəl. Edə hər saat səni ol uyğudan bidari söz. Müğənninin həm sözə ehyası gərək, həm də səsə ehyası gərəkdir. Və bu işlər çalıqda da öz əksini tapmalıdır. Mən çox xoşbaxt sayıram özümü onda ki, mən 63-cü ildə ilk konsertimdən sonra məni qucağına alıb, mənim ayaqlarımı yerdən üzən, mənim üzümdən öpən Hacı Məmmədov olub. Və Şamaxıya, Şamaxının Çarhan kəndinə ilk toya getdiyim insan da Hacı Məmmədov oldu. Onu 11-i avqust 1963-cü il. O böyük sənətkarla. Fərhad Dadaşov vardı. Orkestrdə kəman çalır içəri şəhərli. Vəli Qədimov. Onda cavan olan idi o da. Yəni, mənim ilk, belə deyək, xeyir duamı da böyük bir, yəni, toyun özü mədəni ictimai xidmət növüdür. Əgər mən Hacı Məmmədov kimi o dövrün nəhəng sənətkarının tələbini ödəyə bilmişəmsə, mən buna sevinə bilərəm ancaq. Gecə gəldik, onun məni öz evində saxladı. Necə ata öz balasına xidmət göstərər. Mən bunları deməsəm, Allahın məndən xoşu gəlməz. Sonra Sərvər İbrahimovla mən ailəvi dostluq eləmişəm. Həbib Bayramovla dostluq eləmişəm. Çoxdur sayda. El şənliklərində, hökumət tədbirlərində. Mən indi bir şey fikir verirəm, Canan mənim. Bu adını çəkdiyiniz adamlar sizdən bir xeyli yaşda böyük olublar. Bəli. Təsəvvür eləyirəm indi, sanki gözümün qarşısından bir kinolent kimi keçir. Cavan oğlan, 21-23 yaşımız vardı. 3 körpə əlində ailə, cavan ailə. Yəni burada atanız da sizdən uzaq olub da, həmənki dövrdə. Nə əmi görmüşəm, yəni, nə baba görmüşəm. Qayğısına bir ehtiyac olub. Çox düzgün sualdır, özdə halal söhbətdir bu söhbət. Mən Bəhram Mansurova həmişə ata kimi baxmışam. O qədər ata kimi baxdım ona ki, mənim atamın sağlığında, üzr istəyirəm, 5 uşaq həyata vəsiqə almaq üçün evimə elçi gələndə Bəhram Mansurovla atam yuxarı başda oturmuşdular. Və üstə gəl, Bəhram Mansurov 30 il sərasər məni opera və balet teatrında müşahidə edib. Bir gün teatra dəvət olundum. O vaxt Zakir Bağırov vardı, mədəniyyət nazirimiz. Fəlsəfə elmləri doktor idi. Allah onu qəni-qəni rəhmətləsin. Yaxşı ziyalı idi, yaxşı alim idi, yaxşı insan adam idi.
O məni filarmoniya səhnəsindən opera səhnəsinə bir səs mütəxəssisi kimi göndərişlə göndərdi. Baxmayaraq, nazirin əmri oldu ki, mən oran köçürüldüm. Amma orada yenə böyük dinləyiş oldu. Dinləyişdə yadımda qalan bunlar oldu. Rəhmətli Mehdi Məmmədov, professor, Azər Rızayev, professor, Vasif Adıgözəlov, professor, Rauf Abdullayev, baş dirijor, Qəmər Almaszadə, yadında qalan bunlardır. Bəhrə Mansurov müşahidində mən yenə məni oxutdular. Biraz oxutdular məni, saxladılar. Məni çağırırlar Azər Rızayevin otağına. Gördüm, Mehdi Məmmədov da oturub. Hə, onda mənim 35 yaşım vardı. Dinləmə oldu, müzakirə. Partakola gedən sözlər. Mehdi Məmmədov bunları dedi. Dedi, Azər, baxma, Canəlinin yaşı 35-dir, amma onun bugünkü ifası və Füzuli sözlərinin tələffüsü, boy buxunu məni çox qan elədi. Onda Mehdi Məmmədov Leyli Məcnun'a yeni quruluş verirdi. Məni çox qan elədi. Hə. Və mənə İbn-i Salam obrazı təklif olundu ilk dəfə. Mən də sözün açığı tərəddüdümü bildirdim. Rəhmətli Mehdi Məmmədov mənə 3 gün vaxt verdi. Dedi ki, amma bunu sənə deməyi borc bilirəm. Sən ömründə qrimlənməmisən, aktor geyimi geyməmisən. Sən bu obrazı oyna, baxaraq. Bu obrazı cəmisi bir dəfə oynadım və sonra məni özü Məcnun'a hazırladı. Rəhmətli Rübaba Muradova mənim ilk leylim oldu. Mehdi Məmmədov orada bu sözləri dedi. Dedi, Azər, Canəli Gözəl Məcnun oynadı. Amma İbn-i Salamı elə Məcnun səviyyəsində oynadı. Toylarda iştirakınız və yaxud opera səhnəsində çıxışınız sizin bir muğam xanəndəsi kimi püxtələşməyinizə, belə deyək də, sənətinizin cilalanmasına kömək edib. Hansı daha çox? Toylardakı çıxışım. Toyxanalar özü böyük məktəb, tələbkar məktəb, məsuliyyətli məktəb. Bir sənət adamı kimi bilirəm ki, təbiət vurğunusuz. Azərbaycanın hansı göşələrini daha çox sevirsiniz? Hərçəndə bu biraz provokasyon sualdır. Rəhmətli Rəsul Həmzətova sual verəndə ki, dünyanın mərkəzi hardan başlayır? O deyirdi ki, mənim balaca ağ oğlumla başlayır. Mənim də təbii ki, doğulduğum
balaca Tükəvilə kəndi mənim üçün elə bil o kiçik ağolu xatırladır mənə. Dünyanın mərkəzi elə bil sanki oradan başlayır mənim üçün. Çünki niyə? Mən orada tərbiyələnmişəm. Təbiət məni bir cür tərbiyələndirib, insanlar məni bir cür tərbiyələndirib və xalq, məni o kənd, o ziyalı təbəqə məni xalqım üçün hazırlayıb. O xalqı bugün mən oturmuşam sizinlə Azərbaycan televiziyasının bu gözəl Xəzər studiyasında sizin köməkliyinizlə mən Azərbaycan xalqına sənətdən danışıram, insanlıqdan, məhəbbətdən, poeziyadan danışıram. Çoxlu tərəf müqabilləriniz olub. İfadə var da ki, insanı yolda, səfərdə tanımaq olur. Hansı ilə daha çox tutalım səfərlərə getmək istəyərdiniz, yol getmək istəyirdiniz? Tərəf müqabili ilk Leyli obrazında ilk dəfə Rübabə xanım Muradova olub. Allah onu qəni-qəni rəhmət eləsin. Olub rəhmətli Nəzakət Məmmədova. Yaxşı yol yolaşlığı vardı. Yaxşı xeyirxah adam idi, çörəyi, süfrəsi açıq bir insan idi. Həm də mənim tələbə yoldaşım olub. Və Rübabə xanımla başladığım Leyli Məcnunu Zeynəb xanımla xitama verdim. Hər bir Leyli mənim canımdır, mənim ciyərimdir, mənim sənət yoldaşlarımdır. Bugün bizim səhnəmizdə Leylilərimiz çoxdur. Bugün onlar da gözəl oxuyurlar. Nəzakət Teymurova, mənim ən sevdiyim Leylilərdən biridir. Aygün Bayramova, Güləz Məmmədova. Yəni, bunlar indi o ənənəvi olaraq bu obrazın ifaçılarıdır. Mən onları sevirəm. Onlar da mənə böyük hürmət saxlayırlar. Yəqin ki, bu qarşılıqlıdır. Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Muğam Sənəti Kafedrasının müdiri və professoru Canali Əkbərov uzun illərdir ki, təcrübəsini gənc nəslə, Asif Zeynallı adına kollecdə isə uşaqlara çatdırmaqdadır. Bugün Asif Zeynallı adına musiqi kollecində adi yox, nümunəvi bir dərsdir. Artıq xalq içində tanınan tələbələri Babək, Aysel və yəqin ki, gələcəkdə onlar qədər, bəlkə daha çox tanınacaq istəkli tələbələr yığışıb ətrafına. Və şübhə etmirəm ki, məhz bu dərs haqda xatirələr indi yeni pöhrə atan gənclərin yaddaşında hələ uzun illər yaşayacaq. Əziz tələbə balalar, bizim bugün dövlətimiz də, hökumətimiz də, prezidentimiz də bizim üçün böyük meydan açıb. Bugün bizim muğamlarımız dövlət səviyyəsində qorunur. Biz bundan ağılla, kəmalla istifadə eləməyi bacarmalıyıq. Bizim vicdan borcumuz olmalıdır bu. O baxımdan biz muğam tədris olunan, belə deyək, ali təhsil ocaqlarında, musiqi kollecində muğamlarımızın nəinki sadəcə ifası ilə qanun olmalıyıq, muğamın fəlsəfəsinə də nüfuz eləməliyik, muğamın bədii gücündən tələbəyə nə isə verməyi bacarmalıyıq. Bu muğam ilk öncə uşaqla meydan musiqisi olub, meydan musiqisi. İslamla bərabər dünyaya gələn bu muğamların bədii təsiri əsrlər dəyişdikcə, ictimai-siyasi proseslər dəyişdikcə muğamlar da bəzən təbəddülətə uğrayıb deformasiya uğramışdır. Qısa məlumat budur ki, bizim monumental muğamlarımız, yəni dəstgah halında əsasən Marağayı tərəfindən, Əl-Fərabi tərəfindən, Əl-Kindi tərəfindən bunlar sistemləşdirildi, səs düzüminə uyğun şöbə və güşələr öz həllini tapmağa başladı. Və gəldi, çıxdı Mir Möhsün Nəvvamə qədər bu muğamların yenə təbəddülətə uğraması baş verdi, baş verdi. Bəzən 30 şöbə və güşədən ibarət olan muğam dəstgahlarımız indi 15-ə, indi 11-ə, indi 8-ə və ilaxır belə şeylər çox olub həyatda. O baxımdan indi bizim
qəhrəmanlıq səlnaməmizdən bizə soraq verən muğamların sayı bəs olan qədərdir. Hər muğamımız elə bir çox zəngin bir saraydır ki, o sarayı bəzəmək bizim işimizdir. Əl çatmaz zirvəli muğamlarımız var. Monumental dəstgə halında kiçik həcmli muğamlar, zərb muğamlar. Yəni, bizdə misal üçün çahargah muğam dəstgahı. Siz fikir verin, çahargahın ümumi quruluşuna, onun səs düzümünə, onun səs qatarına nüfuz edəndə adam sanki özünü vuruşa hazır bilir. Siz fikir verin, o bərdaşdan ki, gəlirsən çahargahın maya tanınlığına muğam çahargahlanır. Orada görün neçə iri şöbə və güşələr var. Amma istinad şöbəsi olaraq çahargah muğamı adlanan o bəm şöbəsi, yəni o aşağı registrdə oxunan şöbə ilə muğam adlanır. İndi mən bu muğamın bədi gücünü, bədi təsvirini, onun insana bəxş etdiyi o mərdlik ruhunu bugün mən istəyirəm sizin ifanızda təqdim edəyəm. Sana vermiş olmaz güzelliğin kısmeti her nazlıcağda sədasın dəftarın xanəndəyə xanəndəyə ver fikrini pəcmündə oturma mənasını qam rəmzini bil şuri qatarın imkanları haqqında sizinlə qabaqlar fikir mübadiləsi aparmışıq. Necə düşünürsünüz? Bundan sonra da muğam göşələrində korreksiya, redaktələr olunacaq ya yox? Bilirsiniz, Yaqın müəllim, çox gözəl bir tema toxunursunuz. Muğamlarımızda improvizə məsələsi. Biz bunun üçün Cabbar Qaryardı oğluna borcluyuq. Rast muğamında
Hüseyni cuşəsi var. Mağrindi muğamında Hüseyni cuşəsi var. Bu cuşələri burada qoymaqla bu deməli rast muğamında bu cuşəni qoyub Uşaq şöbəsindən sonra gəlir. Buradan Mağrindi muğamına keçid üçün. Mağrindi muğamına qoyduğu bu muğamın tərkibində olan Hüseyni cuşəsi isə orta mağura keçiddir. Və Bayatışraz muğamının tərkibində, yəni zil Bayatışrazdan sonra qoyub Xavaran cuşəsini. Niyə qoyub Xavaran cuşəsini? Xavaran cuşəsinin yəni Bayatışraz muğamına heç bir qohumluğu çatmır. Heç bir aidiyyəti yoxdur. O tamam başqa bir tanınlıqdır. Bayatışraz muğamı sol və re mayalidir. O isə do mayali. Do olanda odur mahurindi, qatar. Cabbarın ustalığı imkan verib ki, muğama xələl gətirmədən, xələl gətirmədən qulaq, qulağın eşitmə pərdəsini yormadan, incitmədən burada xavaran güşəsindən istifadə edib qatar əgər istəsə mağurindi edib qatar çoban bayatı qatarın bir ayağı var o tarın sit analığına ayaq olunur kadanslaşır yəni niyə ora ayaq edib oradan xaric çəki oxusun bəs ona görə deyirlər ki Cabbar Qaryağdı oğlu bir muğamı 2 saata, 3 saata qutaranmış. Belə improvizalar hesabına, belə modulyasiyalar hesabına, belə haşiyalar hesabına o muğamı daha da zənginləşib. Amma bu şərtlə hansı qapıdan ki, deyək ki, Bayatışraz muğamına, deyək ki, Bayatışraz muğamı bir əzəmətli bir saraydı. Otaqları da çoxdur. Zəngindir. Amma sən haşiyə elədin, bu otaqlara girdin, o girdiyin qapıdan çıxmaq üçün zəmin olmalıdır səndə. Səndə imkan olmalıdır ki, o girdiyin bütün otaqları gəzəndən sonra yenə girdiyin qapıların, otaqların qapısını bağlayırsan və xırdaca, ehmallaca, nizamlı səslə o girdiyin qapıdan çıxırsan. Budur Cabbar Qaryağdı oğlunun möhtəşəmliyi və onun muğam ifaçılığına gətirdiyi yeniliklər. İndi tədrisdə biz bunları istifadə edirik. Bura, Professor Canali Əkbərovun təbirincə desək, dünyanın mərkəzi, yəni Kükəbilə kəndidir. 20 il bundan əvvəl həmin bu həyətdə, bu evin qarşısında çəkiliş aparmışdıq. O vaxt Canəli müəllim də xeyli cavan idi. Xanəli kişi də hələ sağ idi. Allah bütün atalara rəhmət eləsin. Bir şey sevindirdi bizi. Xanəli Əkbərovun ocağı sönməyib. Bu həyətdə həyat qaynayır, davam edir. Və çox illər bundan əvvəl olduğu kimi indi də Canəli müəllimin kəndə hər gəlişi bir toydur, bir bayramdır. Çeviri
Hem canımdan bir cebe çekirem zülfünler haberin yoktur seni şanımdan